O sədəqələri çıxardıroğa yolun qırağında durana da elə güclə veririk, minnətlə veririk. Öz pulum veririk minnətlə. Ha, bu sədəqədir fəqirində. Bu da durub burada fəqirdə. Yaxşı olansan cibindən çıxardı verdi. Onu çıxartmışsan, onu saxla. Məsələn, ona minnət qoyursan, onu eləməklə. Xumsumuz indi, məsələn, zəkatımız indi. Elə nəhaldadır, nə yerdədir. Ey belə də də, məsələn, də belə də. Verməsə onunla yaxşıdır. Nə zəkatı, nə xumsu, nə də minnənə. Deyir, elə aşağı kursuna hesab elə. Dablonlar bağlaşır, deyir, aşağı kursuna hesab elə. Məsələn, bax on, bu məsələ, bu yerində olmayan bir dənə məsələdir. Amma bilirsiniz necədir, gəl, sabah gəldi yəsi bu məsələnin. Bu dünyanın sahibi, qədim nənələrimiz deyirdik, qoy yiyəsi gəlsin. Qoy yiyəsi gəlsin, Allaha and olsun. O xums da bizə bir dənə dərd olacaq. İndi necə ki, böyük dərddir. Zəkat da o cür olacaq. Nə dərddir? Saxlamaq dərddir. Bərəkət gələcək yer üzünə. Göydən bərəkət gələcək, yerdən bərəkət gələcək. Day nefti 1000 metrədən çıxartmayacaqlar, elə üzdən çıxardacaqlar. İndi bunu çox adam inanmayacaq, biz inanırıq buna. Amma görəndə inşallah mən itələyib salacam onu başı üstə neftə belə əlimdən çıxardacam. Deyirəm, inanırsan, inanmırsan. Nefti neftdir. Onda da inanmayacaq, ha? Onda ona inansaydı, Həzrəti Əli bir neft quyusu qədər də döyürdü, ona inanardı da gözünün qabağında, möcüzə göstərirdi, neft çıxardırdı, ondan sonra nə bilim, ölü dirildirdi, ağacı danışdırırdı, ondan sonra küləyə gətirirdi, çayı saxlayırdı, da nə olmalıydı? Onda da inanmayacaq, çünki zatı düz döyür inanmayacaq, elə? Amma sözüm bunlardır ki, bunlar hamısı çıxacaq üzə. Sonra biz nə sədəqə verməyə adam tapmayacaq, nə xums verməyə adam tapmayacaq. İnanın, mötəbər rəvayətlərdə varımızda bu. Mötəbər rəvayətlərdə. Yer niyə bizə paxıllıq edir? Biz deyirik ki, yer bizə paxıllıq edir, göy bizə paxıllıq edir. Əslində, yer, göy bizə paxıllıq eləmir. Yer, göy, hamısı özlərinin Allah onlara verdiyi vəzifələrə neynirlər? Düzgün əməl edirlər. Allah yeri xidmətçi qoyub mömin üçün. Allah möminə deyib, yerə deyib mömin üçün bir dənə dəna atsa 70 dənə dəna ver. Bir dənə dəna atsa 70 dənə sümbül ver. Hələ deyib, biraz da imanı çoxalsa biraz da artır. Bu yer görür ki, valla hamı mənim üstümdə gəzən günahkar, heç biri şəri vəzifəsini əməl eləmir, mənə nə olub buna elə o deyilən kimi qulluq eləyib. Mənə tapşırılıb ki, sən bu sifətdir, bu Allah deyir, və Allah təhinu, və Allah təhsinu, və əntum ləvna və inkuntum mominu. Nə qorxmayın, nə qəmcin olmayın, siz uzasınız, əgər möminsinizsə. Allah yerə deyib, göyə deyib, bu cürə sifətdir adamlara ver bunları. Ona görə də yer bərəkətini çəkir, göydə neynir, inəcə bir dənə evinə, bir evinə, evinə deyər, ödə biz. Məsələn, səhər durub yemək vermə, yem vermə, bir dənə. Günorta laf iki qat da versin, axşama o sütü verməyəcək. Niyə? Küsürətsən də onu. Verməyəcək, buna vaxtında vermək lazım mən. Vəzifə düzgün eləm. Nə olsun inək olanda, nə olsun dil olmayanda, nə olsun yer olanda. Biz elə onun üstündə istədiyimiz həqqabı ilə istədiyimiz formada hərəkət eləmək haqqımız yoxdur. Gündə 50 dəfə yerini dayılır. Deyir, nə qədər əqo vurursan, bərk vur yerə. Nə qədər dabanı taqqıldadırsan, taqqıldad. Mən bir dənə qorxulu evəm, mən bir dənə vəhşətli evəm, mən bir dənə qaranlıq evəm, bir vaxt səni çəkəcəm öz içərimə, onda day, sənin dadova heç kim yetişməyəcək. Heç özü çəkmir, biz özümüz özümüzü aparıb əlimizlə bastırırıq ora. Əməlli başlı qəşə-qəşək qəbri qazırıq, ondan sonra bastırırıq, özü üstün deyilə möhkəm tikirik ki, birdən dirilər, qoy dirilməsin. Elə, özümüz aparıb əlimizlə bastırıq. Yer neynəsin, yer verməz də. Amma sahibi gələndən sonra, ədalət bərpa olandan sonra, ağacı da dərman lazım olmayacaq, almanın özünə də iynə vurmaq lazım olmayacaq, toyuğa da iynə vurmaq lazım olmayacaq. İndi bir dənə sistem köçürtmürlər toyuğa. İnəyə, qoyuna, hamısına köçürdü. Allah haqqı düz deyirəm, gülmək üçün demirəm. İndi bir toyuq saxlayan görürük də kəndə gedirik, gəlirik. Bırına dərman tökürlər, boğazına tabletka uddururlar. Ondan sonra budına iynə vururlar. Ondan sonra nə bilim, bütün də bu yeminə dərman qatırlar. Allahın gül kimi buğdası, arpası qalıb, ver o toyuğa yesin, götürüb ximikatı verirlər ona. Bədbəxtçilikdən də odur ki, o kətdə böyüyən, o gül kimi yem yiyəni biz yemirik. O ximikat ki, ön televizorda göstərdilər, hava vırıb şişirdirlər ki, biraz ağır gəlsin. Onu yeyirik. Amma görürsən yemir, uşaq böyük də yemir. Ay, bala, ye də bu dağın başında heç bu kimya sözün bu toyuq eşitməyib. Amma bu toyuğun qarnında 1-2 kilo kimya var. Bunu niyə yersən, onu yersən? Bu əylib də məsələlər hamısı. Əli əleyhissalam deyir, cəhalət dövrünün ərəbləri deyir, Peyğəmbər məbus olanda neynirdilər?
çanlıqda yatırdılar, amma gül kimi çəmənliklər qalmışdı. Daşlıqda gəzirdilər, gül kimi qəşər-qəşər rahat yerlər var idi. Qəşər zəmzəm qalmışdı onların gözünün qabağında. O qala-qala gedib iylənmiş üfunətli sulardan içirdilər. Həmin şeydir də, həmin məsələdir. Həmin şeydir, inəyi sağıb, qatığı qoyub ora görsən, almır, gedir o paraşok sütdən düzəlmiş qatığı gəlir, nə qatıq dadı var, nə paraşok dadı var. Heç birinə, nə o deyir, Allah rəhmət etsin, ay meşkinli, Hüsnü Mübarəkin barəsində dedi, nə Hüsnü, nə bərəkətəş bərəkət, nə bərəkəti var, nə gözəlliyi var. Dedi, nə qatıqlığı qalıb, nə paraşokluğu. Bu elə bu dövrün, bu modern cəhalət dövrünün bəlalarından. Amma yəsi gələndə bunların hamısı çıxacaq üzə. Sonra sən atatsan xumsu dalıva ki, səni gəzətsən görüm tapım. Sədəqəni onun kimi, zəkatı onun kimi. Bu sürü ilə mal heyvan qoyun saxlayırlar ha. 40 dənə qoyun şəraiti ilə biri zəkatlı ilə 80 dənə də 2 dənə 120 dənə 3 dənə dəvə olsa necə, inək olsa necə. Vallahi billahi onlar əziyyət çəkəcəklər. Ay Allah bu qədər qoyun mən zəkata verməliyəm. Hanı və hara verim? Hədis deyir ki, tapacaqlar, axtaracaqlar, tapa bilməyəcəklər.